İkinci Friedrich 1712-ci ildə Berlində anadan olmuşdu. 1740-cı ildə kral seçildi. İkinci Friedrichə xalq möhtəşəm Friedrich deyirdi. O, Prusiyada güclü ordu qurdu. Onun taxta olan müddətdə Prusiyanın ərazisi 2 dəfə artdı. Avstriyaya qarşı döyüşlərdə İkinci Friedrich qələbə qazandı. Çexiyaya hücum etdi. Saksoniyaya qarşı vuruşdu. O zaman gedən 6 illik müharibədə iştirak etdi. Lakin İkinci Friedrich müharibəni sevmirdi. O fəlsəfə ilə maraqlanırdı. Gözəl fleyta çalır, musiqi bəstələyirdi. İncəsənəti inkişaf etdirməyə çalışırdı. Öz sevimli köpəkləri ilə layihəsini çəkib tikdirdiyi sarayda kitab oxumağı sevirdi. İkinci Friedrich adi xalqın aclıq çəkməməsi üçün Prusiyaya kartof gətirib əkdirən kraldı. 1759-cu ildə Rus ordusuna məğlub olmuşdu. 1786-cı ildə vəfat etdi.